Salam hər vaxtınız, xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Maştağa qəsəbəsində Lider Marketin yaxınlığında əsas yola təxminən 150 metr məsafədə yerləşən iki sotun içində yerdən 6 daş kürsüdə tikilmiş 3 otaqlı həyət evimizi təqdim edəcəm. Evin hər tərəfi yaşayış yeridir, həyəti tamit daşla döşənilib. Sənədi sərəncamdır, yəni birbaşa kupçaya yararlı sənəddir. Tam hazır kombili hamam aksesuarları da qoyulub. Evin dört tərəfi də qoşadaşdan tikilib. Bu evimizin mətbəxidir. Mebel üçün kafe hissə saxlanılıb. 3 otaq 100 kvadrat ümumi sahəsidir. Sənədi isə icranın sərəncamı, yəni birbaşa kupçaya yararlı sənəddir. Evin qiyməti isə 56 min manatdır. Real alıcı olarsa qiymətdə razılaşmaq mümkündür. Evin bütün kommunalları da var. Dörd tərəfi də qoşadaşdır. Polları laklanıb, aboyları vurulub. Bu evin sanitar qovşağıdır. Marşrut yoluna cəmi 150 metr məsafəsi var. Məktəbə piyada getmək mümkündür. Bu da sonumuzu yataq otağımız. Evlə bağlı əlavə sualınız olarsa, buyurun zəng edin, məlumat alın. Videomuzu sonra da izlədiyiniz üçün təşəkkür edirəm. Qiymət 56 min manat.